2020 yılı sentyabrın 10'u, Sumqayıt şəhərinin 17-ci mikrorayon massivində baş vermiş cinayət hadisəsinin bəzi məqamlarını bir daha xatırlayaq. Şəhər sakini Elgün İsmayılovun cansız bədənini görüb polisə zəng vuran Nurlan Kərəmli, onu da bildirmişdi ki, hadisə yerində başqa bir adam da vardı. Lakin həyəcandan o adamın üzünə fikir verməyib. Elgünü ölməzdən əvvəl son dəfə Elmar Marketin qarşısında da görmüşdülər. Orada da ona yaxınlaşan biri olub. Amma o adamı da tanıyan yox imiş. Sadəcə şahidlər onun orta boylu, dolu bədənli olduğunu qeyd edir. Elgün həmin yerdə səkidə dayanan qadına söz atıb. Onu narahat edibmiş. İstintaq əməliyyat qrupu hadisənin necə baş verdiyini öyrənmək və qətlin səbəbini ortaya çıxarmaq üçün dəlillərin toplanmasına, şahidlərin dindirilməsinə başlayıb. Marketin qarşısında dayanan taksi sürücülərinin bir qismi müştəri ilə olduğundan heç nə bilmədiyini deyib. İki taksi sürücüsü, Mir Sahil və Mahir isə işlə bağlı bəzi məqamlara aydınlıq gətirib. Lakin bütün bunlara baxmayaraq cinayətin kimin tərəfindən törədilməsi hələ də sirr olaraq qalır. Mir Sahil Üsubzadənin dediklərindən belə məlum olub ki, həmin gün dayanacaqda öz maşınının yanında durub və telefonla sevgilisi ilə mesajlaşıb. Elə həmin vaxt ora əvvəllər görmədiyi bir maşın gəlib və bir neçə dəqiqə hərəkətsiz halda səkinin qarşısında dayanıb. Mir Sahilin başı qarışıq olduğundan başqa heç nə xatırlamır. Həmin maşın isə Elgünə məxsus imiş. İstintaq müəyyən edib ki, Elgün maşından düşməyib. O, səkidəki qadına elə sükan arxasından söz atıb. Qadın isə cavab vermədən oradan uzaqlaşsa da, kiminsə həmin maşına yaxınlaşdığını görüb. Lakin həmin şəxs kimdir? Heç kəs bilmir. Maraqlısı budur ki, Elgünün yanında ikinci bir şəxsin olduğunu deyən şahidlər, həmin adamın boy buxunu, fiziki göstəriciləri haqqında eyni sözləri işlədi. Deməli, marketin qarşısında da, hadisə yerində də eyni adam olub. Lakin bir qəribə fakt müstəntiqi çox düşündürürdü. Həmin şahidlər o şəxsin üzünü görməyib. Bu təsadüfdür, yoxsa ortada başqa məsələ var? Bəlkə şahidlər qorxur, bəlkə onları təhdid edirlər. Hər nə olur olsun, həmin şəxs tapılmalıdır. Çünki gün kimi aydın idi. O şəxsin cinayətlə birbaşa əlaqəsi var. Kimdir axı o naməlum adam? Bugün bütün suallara cavab tapmağa, sadə görünsə də, müəmmalı vəziyyət alan bu cinayətin ən kiçik detallarını belə öyrənməyə çalışacaq. Elgün İsmayılovun qətli ilə bağlı aparılan cinayət işi davam edirdi. İstintaqa çox vacib bir fakt məlum olmuşdu. Müstəntiq öyrənmişdi ki, qətlin baş verdiyi gün maşınını Elmar Marketin qarşısında saxlayan Elgünə yaxınlaşan şəxs elə həmin ərazidə taksi fəaliyyəti ilə məşğul olan Teymur İsmayılov olub. Teymur həmişəki kimi müştəri gözləyirdi. Maşının bagaj yerində oturub müştəri gözləyən Teymur, səkidə dayanan qadına söz atan Elgünü görür. Elgün maşından enməsə də dedikləri ilə qadını rahatsız edir. Qadın uzaqlaşır, lakin çevrilib geri baxır. Teymur yerindən qalxıb Elgünün maşınına yaxınlaşır və ona iradını bildirir. Hamının anası bacısı var, deyir. Düzgün hərəkət etmirsən, belə eləmə. Bu sözlər Elgünün xoşuna gəlmir. Və o Teymurun üstünə qışqırır. Söhbət ondan bitir ki, Teymur ətrafdakıları narahat etməsin deyə məcbur olub Elgünün maşınına minir. Elgün maşını sürətlə sürüb həmin yerdən uzaqlaşır. Teymurla Elgün aralarında düşən söhbəti bitirmək üçün gediş-gəlişin az olduğu bir yerə gediblər. Bunu ən çox Elgün özü istəyir. Teymurun ona irad tutmasından bərk əsəbləşən Elgün taksi sürücüsünə dərs vermək qərarı alıb.
Orada həmin ərazidə nələrin baş verdiyini tam olaraq bilməsək də, bu qərarın Elgünün həyatında verdiyi son qərar olduğunu bilirik. Teymur isə oradan uzaqlaşdıqdan sonra onunla bir yerdə taksi fəaliyyəti ilə məşğul olan Mahirə zəng vurur. Mahir avtomobili ilə Elmar Market tərəfə gələn zaman yolda Teymurun maşınını görür. Teymur ona əli ilə arxasınca gəlməsini işarə edir. Mahir müştəri dalınca gedəcəklərini düşünüb, onun arxasınca düşür. Lakin qırmızı işıqda dayandığı üçün Teymuru gözdən qaçırır. Ona zəng edir. Teymur yol kənarında məni gözlə deyir və geri qayıdır. Sonra onlar Teymurun evinə tərəf gedirlər. Evinə girən Teymur bir neçə dəqiqədən sonra çıxır və Mahirin maşınına əyləşir. O Mahirdən xahiş edir ki, Bakıya sürsün. İş üzrə təyin olunmuş məhkəmə tibbi ekspertizasının rəyindən görünür ki, Elgün İsmailovun bədəni üzərində aşkar olunmuş xəsarətlər həyatidir, ölümündən bir qədər əvvəl əmələ gələ bilərdi və dərəcəsinə görə həyat üçün təhlükəli olan sağlamlığa ağır zərər vurmaya aid olunur. Teymur niyə belə edib? Əgər günahı yoxdursa, niyə təlaşa düşüb? Bakıya belə tələsik getməsinin səbəbi nə olub? Mahir ifadəsində onu da qeyd edib ki, Teymur yol boyu bir kəlmə də danışmayıb, fikirli olub. Bunu görən Mahir ona artıq sual verməyib. Teymur Bakıda bir dostu ilə görüşüb, onunla qızğın söhbət edib. Sonra yenidən Mahirin maşınına oturub, Sumqayıta qayıdıb. Amma biz hələ ki Teymurla Elgünün arasında baş verən mübahisənin nə ilə bitdiyini bilmirik. Həmin yerə gələn kimi Elgün Teymurun üstünə yeriyir. Onu təhqir etməyə və əl qol atmağa başlayır. Teymur əvvəlcə onu sakitləşdirməyə çalışır. Lakin Elgün ipə sapa yatmır. O mütləq olaraq qarşısındakına öz üstünlüyünü göstərmək istəyir. Buna baxmayaraq, uzun müddət idmanla məşğul olan Teymur hələ də səbrini basır. Burada bir sual ortaya çıxır. Belə hallarda təhrik olunan şəxslər cinayət törətməkdən qaça bilərmi? Bunun üçün əsəbləri necə cilovlamaq lazımdır? Ümumiyyətlə, bu mümkündürmü? Təcrübəli psixoloq bu haqda nə deyir? Bu cür situasiyalarda əlbəttə onlara haqq qazandırmaq yox, ancaq başa da düşmək olar. Çünki bunlar cinayət hadisəsinin iştirakçılarıdır. Cinayəti törədən insanlar deyil. Həbs edilmə qorxusu ola bilər və yaxud başqa bir səbəblərdən ola bilər ki, insan istintaq prosesində yanlış məlumat versin. Və mən düşünürəm ki, bu prosesdə onlara proses haqqında, bunun məsuliyyəti haqqında yetəri qədər bilgilər verilsə, onlar istintaq prosesində əməkdaşlıq edərlər. Yenə də qeyd edirəm ki, cinayət hadisəsinin iştirakçısı olan şəxslər ibtidai istintaqda yanlış, yalan məlumat verə bilərlər və bu baş verən hadisənin fonunda anormal yox, normal bir şeydir. Çünki hər bir insanın baş verən cinayət hadisəsinə özünün fərdi psixoloji reaksiyası ola bilər. Ümumiyyətlə, baş verən cinayət hadisəsinə qiymət vermək asandır. Hüquqi müstəvidə, psixoloji müstəvidə, dini müstəvidə. Məsələ burasındadır ki, hər bir insanın fərdi psixoloji xüsusiyyəti var. Və cəmiyyətdə insanlar arasında münasibətin tənzimlənməsində ən ali mərhələ hüquqi müstəvidir. Yəni, insanlar arasında münasibət hüquq müstəvisində tənzimlənir. Ancaq insanlar arasında hərəkət və davranışın motivi tək hüquq üzərində olmur. Burada adət-ənənə də var, burada dini faktor da var və s. məqamlar var. Ola bilər ki, misal üçün insandır, kimsə onu məişət zəminində konfliktə çəkir.
Yani ailə münasibəti ola bilər, dost münasibəti ola bilər, valide münasibəti fonunda bunu hansısa bir konfliktə çəkir. O da insan da ona reaksiya verməlidir. Hə, hər kəs öz əsəblərinə hakim olmalıdır. Bu nəzəriyyədə çox yaxşı səslənir və qəbul da olunur ki, bəli, hər bir insan öz əsəblərinə hakim olmalıdır. Ancaq unutmamalıyıq ki, hər bir insanın da əsəblərinin o qırmızı xətti var. Ondan keçəndən sonra hadisəyə soyuq başından reaksiya vermək o qədər də asan bir məsələ deyil. Bu cür situasiyada edə biləcəyimiz tək bir şey konflikt situasiyadan uzaqlaşmaqdır. Konflikt situasiyada həmin prosesdə fokuslanmamaqdır. Çünki bu lokal baş verir. İnsan həmin an elə fikirləşir ki, bu baş verən konflikti bütün dünyadakı insanlar görürlər, bütün dünyadakı insanlar bu hadisəyə şahiddirlər və ona görə də bu bunu hansısa formada bu an həll etməlidir. Və biz dəfələrlə də görmüşük ki, həmin bu konflikt situasiyalardakı hansı ki, yəni 3-4 saniyədən sonra böyük bir faciəyə gətirib çıxarar. O 3-4 saniyə ötüşdürmə kifayət edir ki, böyük bir faciədən qurtula bilərik. Ümumiyyətlə kriminal psixologiyada, psixologiyanın özündə də mütəxəssislər qeyd edirlər ki, həmin o kəskin məqamlarda hadisəni 7-12 saniyə əgər ötüşdürmək olarsa, böyük bir fəlakətin qarşısı alına bilər. Ona görə də bu cür hallarda fokuslanmaq lazımdır ki, ən azından 8-12 saniyə səbir edəsən. Belə olan təqdirdə artıq həmin mübahisənin, həmin konflikt situasiya özü başqa bir məcraya yönəlir. Əksi təqdirdə görürük ki, dərinləşir və böyük bir faciəyə gətirib çıxarır. Digər taksi sürücüsü Mir Sahil ifadəsində bildirib ki, həmin gün başı telefona nə qədər qarışsa da, Teymurun orada olan maşına minib getdiyini görüb. Bir müddətdən sonra o Teymura zəng vurub, harada olduğunu soruşur. Teymur deyib ki, daş bazarının yanındayam, gəl məni götür. 5 dəqiqədən sonra Mir Sahil həmin əraziyə gedib. Teymur cəld maşına minib, deyib ki, sür Elmar Marketin qarşısına. Marketin qarşısında Mir Sahilin nəyin üstündə dava eləmişsiz sualına, Teymur qıza söz atdı. Mən də dedim ki, nə baxırsan, niyə belə hərəkət edirsən cavabını verib. Bundan sonra həmin oğlan kobud cavab verib və iş böyüyüb. Buna görə də o maşına minib kənar yerə getməyə məcbur olub. Teymur onu da deyib ki, Əlbəyxa dava zamanı o adam yaralanıb, hətta ölə də bilər. Bundan sonra o Mir Sahildən xahiş edib ki, gedib vəziyyətin nə yerdə olduğunu öyrənsin və lazımdırsa həmin adama kömək etsin. Yəni, 5 dəqiqəlik dalaşma zamanı sağlam adam aldığı yumruq təpi zərbələrindən elə yerindəcə ölə bilərmi? Teymur İsmailovun cinayət törətməsi artıq danılmaz bir fakt idi. O şəxsi münaqişə zəminində Elgün İsmailovu döyərək öldürüb. O bunu qəsdən edib ya təsadüfən belə alınıb. Bu hələ ki məlum deyil. Lakin hadisə yerinə gələn polislər orada Teymuru deyil Nurlanı görüblər. Həmin vaxt təsadüfən oradan keçən Nurlan hadisənin tam mərkəzinə düşüb. Burada belə bir sual ortaya çıxır. Teymur bundan istifadə edərək cinayət törətmədiyini, Elgünün sonradan başqa birisi, məsələn, elə Nurlan tərəfindən öldürüldüyünü iddia edərək şikayət ərizəsi yaza bilərdimi? Görək, qanun bu haqda nə deyir? Bir
Bildiyimiz kimi cinayet kanun vəziliyində təqsirləndirilən şəxsin təqsirsizlik prezumpsiyası hüququ nəzərdə tutulur. Bu da ondan ibarətdir ki, şəxs özü günahsız olduğunu sübut etməyə borçlu deyildir. Əksinə, ittiham tərəfinin, yəni hüquq mühafizə orqanlarının, istintaq orqanlarının vəzifəsidir ki, onun törətdiyi əməli tamamilə sübuta yetirsinlər və onun məhz hansı cinayəti törətməsini, hansı formada, hansı şəraitdə törətməsini, cinayəti törədərkən hansı motivlə, məqsədlə törətdiyini sübuta yetirsinlər, eləcə də cinayət əməlinin digər əlamətlərini sübuta yetirsinlər. Bu zaman şəxsin bir hüququdur ki, cinayət hüquq mühafizə orqanlarına kömək etsin. Amma bu vəzifə onun üzərinə qoyula bilməz. Hətta bizim cinayət prosessual qanunvericiliyimizdə şəxsin susmaq hüququ da nəzərdə tutulmuşdur ki, bu hüquq da çox vacib bir hüquqdur ki, onu pozmaq heç bir hüquq mühafizə orqanının səlahiyyətində deyildir. Yəni, şəxs hətta ifadə verməkdən imtina eləyə bilər, öz törətdiyi əməli etiraf etməyə bilər. Bu, onun vəziyyətini ağırlaşdıran hal kimi, sonradan ona əlavə çətinliklər yaradılmasına bir səbəb kimi çıxış etməməlidir. Burada hüquq mühafizə orqanlarının əllərində çox geniş imkanlar var. Onlar müxtəlif istintaq hərəkətləri həyata keçirməklə, sənədlər, şahid ifadələri, maddi sübutlar və digər vasitələrdən istifadə edərək şəxsin təqsirini sübuta yetirə bilərlər. Və əgər sübutlarla şəxsin ifadəsi arasında ziddiyyət yaranırsa, bu halda onlar buna ayrıca qiymət verməlidir. Əgər şəxsin ifadələri daha belə deyək, mötəbərdirsə və daha həqiqətə yaxındırsa, onun ifadəsini həqiqət kimi qəbul etməlidirlər. Və bir məqamı da nəzərinizə çatdırmaq istərdik ki, burada bütün əsaslı şübhələr təqsirləndirilən şəxsin xeyrinə həll olunmalıdır. Yəni, şübhəli məqamlar heç bir halda şəxsin təqsirinin sübuta yetirilməsində istifadə edilməməlidir. Eyni zamanda burada hər hansı şahid ifadələri ilə şəxsin ifadəsi arasında ziddiyyət yarandığı halda digər şahidlərin ifadələri də həmin şahidin hansı ki ifadəsi təqsirləndirilən şəxslə ziddiyyət təşkil edir, onun ifadəsini təsdiq edirsə, bu halda həmin faktı sübuta yetirilmiş hesab etmək olar. Və yaxud da deyək ki, şahidin ifadəsi ilə təqsirləndirilən şəxsin ifadəsi arasında ziddiyyət var. Amma hüquq mühafizə orqanları kamera görüntüləri əldə edir və görürlər ki, şahid doğru deyir. Yalnız bu halda, digər sübutlarla təsdiq olunduğu halda şahidin ifadəsini əsas götürüb, müəyyən o hadisənin fragmentini və yaxud da hər hansı əlamətini sübuta yetirilmiş hesab edə bilərlər. Əks halda isə təqsirləndirilən şəxsin ifadəsi və yaxud da onun xeyrinə olan əsaslı şübhələr əsas götürülməlidir. Sumqayıt şəhərində baş verən cinayət işi artıq başa çatırdı. Demək olar ki, bütün dəlil-sübutlar ortaya çıxmışdı. Teymurun qətil törətməsi artıq gün kimi aydın idi. Onun özünün dediyinə görə Elgünü vurmaq istəməyib, lakin qarşısındakı gənc adam sakit dayanmayıb. Həm fiziki güc tətbiq edib, həm də təhqiramiz sözlər işlədib. Təəssüf ki, hadisənin tam olaraq bu cür baş verməsini onların özlərindən başqa heç kim görməyib. Elgün Teymuru vurmağa başlayır. Teymur səbr edə bilmir və zərbələrə cavab verir. Onun bir neçə zərbəsindən sonra Elgün yerə yıxılır. Lakin o ayağa qalxa bilir və yenə Teymurun üzərinə gəlir. Teymur bu dəfə də onu vuraraq yerə yıxır. Telefona başı qarışan Nurlan hadisə yerinə yaxınlaşdıqda yerə uzandığını görür. Onu qaldırıb oturda bilmir. Bu zaman Teymur ona belə olmasını istəmirdi. Bunun üzünə su vur, ayılsın deyib oradan uzaqlaşır. Nurlan bundan sonra Elgünün öldüyünü görür və polisə zəng vurur. Teymur hər şeyi etiraf edəcək. Ona qədər isə gəlin başqa bir etirafçını dinləyək. Nə
Mən həmişə özümdən böyük uşaqlarla dostluq eləmişəm. Məhəllədə, məktəbdə. Məhəlləmizin qabağında bir setka var idi. Səhərdən axşama kimi orada uşaqlarla yığışırdıq. Pəncərəmizin altı idi. Anam da məni oradan görürdü, narahat olmurdu, bir söz demirdi. Atam tez-tez başqa şəhərlərə, başqa-başqa ölkələrə gedirdi. Mən də evin tək uşağı idim. Ona görə mənə heç kimə hissə demirdi, ürəyim istədiyi kimi hərəkət edirdim, evdən gizdim. Hər məktəbə gedəndə atam mənə pul verirdi. Atamdan gizdin anam da mənə pul verirdi, ona görə hər gün mənim pulum olurdu. Oxumağım da belə də alababat, dərsə gedirdim, gəlirdim, belə. Həmin gün hələ də yadımdan çıxmaz. Evdə biraz qurdalandım, güya dərslərimi elədim, düşdüm həyətə, baxdım uşaqlar yoxdur. Bir də gördüm binanın axırıncı blokundan mənə çağırırlar. Gəldim, gördüm, mənə saldılar padvala, gördüm, oturublar hamısı, işıq çəkiblər içəriyə. Stol, stul, hətta divan da var idi içərdə. Stolun üstündə də kart var idi. Dedi, bundan sonra burada yığışaq, gözdən qıraq, sakitçilik. Başladılar kart oynamağa, 10 qəpikdən oynayırdılar. Dedilər, sən də oyna. Dedim, yox, mən bacarmıram. Dedi, öyrədərik də, oynayarsan, nədir, 10 qəpikdir də, ən pul azdır. Dedim, yox, bir tərəfdən qorxurdum atama görə. Oynamadım. Hər gün düşürdük padvala, orada otururduq, deyirdik, gülürdük, çay içirdik. Bir gün düşəndə oynayırdılar, mənə dedilər ki, bəs sən niyə oynamırsan, cibində pulun var, niyə simic deyil, simic də adam da deyilsən, niyə oynamırsan? Dedim, bəs atam bilər, öldürər məni, qorxuram. Başladılar gülməyə, mənə güldülər, elədilər, pərt oldum. Mən də uşaqlıqdan böyük adamlarla, özümü böyük hiss eləmişəm də, yəni böyük adamlarla oturub durmaq istəmişəm. Dedim, yaxşı, öyrədim, mən də oynayacam. Elə öyrətdilər, cibimdən çıxartdım ən az pulu, çıxartdım stola qoymağımdan, qulağımdan kimsə tutdu. Çevrildim, baxdım, atam. Nədənsə həmin gün evə tez gəlib, görüb evdə yoxam, məhləyə baxıb, görüb məhlədə də yoxam. Necəsə, nəcəsə, kimsə deyib, gəlib taxıb oranı. Belə, məni dartdı dalıcan, evə apardı. Uşaqları da söydü, buladı və biabır elədi uşaqları da. O hadisədən sonra mənim həyatım dəyişdi. Təəssüf ki, pis tərəfə dəyişdi. Ondan sonra evdə günüm qara idi, hər gün danlayırdılar, qumarbaz deyirdilər. Atamın dedikləri mənə çox sındırırdı. Anam çörək pulu verirdi, get çörək almağa. Atam anama deyirdi ki, sən inansan, yəni o gedib çörək alacaq, qumarbaz adamdır, gedəcək çörəyin pulunu da uduzacaq qumarda. Hər dəfə atamın bu sözlərini işləndə çox pis olurdum. Sonra elə bir hadisə baş verdi ki, hər şey həyatımda alt-üst oldu. Atam xaricdən mənə 2 dənə qələm almışdı. Çox qəşəng və bahalı qələmlər idi. Hətta məktəbin direktoru da gəlib görmüşdü, xoşuna gəlmişdi. Bir gün məktəbin həyətində futbol oynayanda uşaqlarla çantalarımızı hasarın qırağına yığmışıq. Futbol oynadıq, qutarandan sonra gəldik, baxdım çantama, baxdım ki, çantamın cibi açıqdır. Baxdım, qələmlər yoxdur, çox pis oldum. Evə gəldim, evdə danladılar, atam dedi, qumara qoymuşsan, satmışsan, nə eləmişsən, nə varmışsan. Yəni, çox sınırdım da, evdə çox şey edirdilər məni. O qədər mənə qumarbaz dedi ki, satmışsan qələmləri, ora vermişsən, nə eləmişsən. Bir də baxdım ki, padvaldayam, qumar oynayıram. Min bir bəhanə ilə evdəkiləri alladırdım, gedirdim qumar oynamağa. Hər yalandan çıxırdım da, yəni gəh udurdum, gəh uduzurdum. Bir də gördüm ki, xeyli borcum var, uduzmuşam, hər şey gedib. Məhəllədə qumar oynadığım uşaqlar da, onlara borcum var idi. Onlar da başladılar, sən bu qumarın qanunu var, pulların tələb eləyirdilər məndən. Başladım anamın kaşlokundan pul uğramağa. Yazıq anam da bilirdi ki, götürürəm kaşlokundan pulu. Heç nə demirdi. Mən isə əməlli başda olmuşdum qumarbaz, borclar boğaza qədər. İnsta da girdim, artıq necə oldusa girdim, Allah bilir. Yəni, artıq qumarbaz idim.
özümü ancaq podvalda görürdüm də. Yəni nə vaxt baxırdım, qumar oynayırdım. Kart kağızları görəndə gözlərim belə böyüyürdü, əllərim qaşınırdı. Yəni oynamaq istəyirdim də, yəni hər gün, hər dəqiqə. Biraz keçdi, evləndirdilər məni, bəlkə düzələr filan. Çox keçmədi, atam da xəstələnmişdi. Çox keçmədi, atam rəhmətə getdi. Mənim üçün ev almışdılar. Anam da tək qalırdı. Anam dedi, bəs gəlin mənimlə qalın, tək qalıram da, bəs evi də verin kirayə, gəlin mənimlə qalın. Mən də razılaşdım, yoldaşımla köçdüm anamgilə, amma evi kirayə vermədim. Borc götürdüm faizə, elə qumar oynadığım oğlanla, dostumla götürdüm. Bilirdi ki, evi axır əvvəl satacam. Mən də evi apardım anama, 2 ayın faizini, 2 ayın kirayə pulum verdim, dedim kirayə vermişəm. Amma evi satdım. Evi satdım, borclarıma verdim. Biraz dayandım. Ondan sonra yenə dayana bilmədim. Yenə başladım qumar, qumar falan. Borclarım yenə çoxaldı. Yəni mən qumara başladım ki, dedim evi qaytararam. Evim yəni satmışam, o evi qaytararam. Yəni oynadım, daha da pis oldu. Yəni uduzdum. Daha borc boğaza qədər yığıldı. Bir də gördüm ki, yəni borc çox idi. Gəlirdim evə, anamın kaşlokundan pul oğuruyurdum, yoldaşımın qızıllarına kimi. Yazıq yoldaşım da işə düzəlmişdi, maaş görmürdü də. Yəni maaşı hamısı yəni, məndə idi də, yazıq. Maaşı məndə idi, mən götürürdüm maaşın. Sonra ev, atamcının evini satdım, kestiyi kiraya, özümüz kiraya qaldıq. Yəni yenə borc xərc. Stresdən hər gün içirdim, çox içirdim. Dəhşət çox içirdim. İçkili-içkili getdim, oğurluq elədim. Çox çəkmədi, elə bir şey də aparmamışdım. 3 gün çəkdi, 3 gündən sonra tutdular məni, 3 il iş aldım, getdim içəriyə. Anam gəldi yanıma görüşə, anam gəldi görüşə mənlə. Dedi, bala, mən çox xəstələnmişəm, xəstəyəm, yəni ömrüm çox azdır. Bəs yoldaşımı istəyirəm göndərim atası gilə. Mən də dedim ki, o göndər, onsuz da yəni boşanacam. Daha boşanmalıyam. İçəridə də borclarım, xərclərim çoxdur, problemim çoxdur. Yəni boşanmaq istəyirəm. Anam dedi ki, bəs boşanma da, bəs boşanma. Dedim, niyə? Demədi, cavabını demədi. İyi, çıxdı, getdi. Mən 3 ildən sonra çıxdım bayra. 3 aydan sonra yenidən tutuldum oğurluq ilə. Üst-üstə 8 il oturdum içəridə. Həyat yoldaşımdan da yəni, məcalım olmadı boşanmağa. Yəni o da məndən boşanmadı. Yəni bu qumar mənim həyatımı yıxdı. Yəni, çox pis günə saldı mənim həyatımı. Amma indi qumar oynamıram, oğurluq eləmirəm. Bunun da səbəbi o küçədə təsadüfi görüş idi məncə. Bir gün avara-avara gəzirdim şəhərdə. Arxadan kimsə çağırdı, çöndüm, baxdım, tanımadım birinci. Yaxına gəldim, gördüm qaynatam. Dedi, bəs sən bu qədər vicdansız adam imişsən, yəni. Dedim, başa düşmədim. Dedi, bəs sənin övladın var. Niyə gəlib övladını görmürsən? Qaldım belə nə övlad, heç nə demədi, çıxdı, getdi. Biraz oturdum səkidə, fikirləşdim, nə qədər fikirləşdim. Axır yadıma düşdü ki, birinci dəfə tutulanda evdə yoldaşım mənə dedi, sənə vacib sözüm var. Mən də o qədər qumar filan, borc, ağlım, yəni başım doluydu. Qulaq asmadım, dedim, sonra deyərsən, o da ağlaya-ağlaya keçdi o birisi otağa. Mən indi bilirəm ki, yəni... O yoldaşım uşaq deyəcəkdi mənə, mən qulaq asmadım. İndi başa düşürəm ki, anamın da yanıma içəriyə, türməyə gələndə, yanıma gələndə yəni demək istədiyi ki, boşanma, yəni oymuş. O gündən sonra özüm də bilmirəm necə oldu. Yəni 8 aydır qumara tövbəliyəm, işə düzəlmişəm, yəni qarolçu işləyirəm. Yəni o, bundan sonra yəni, tək arzum oldu ki, yəni ailəmi yəni toplayım, yanımda olsun. Yəni övladımı görmək istəyirəm.
Hər gün işdə fikirləşirəm ki, oğlum kimə oxşayır, xasiyyəti necədir? Fikirləşirəm ki, yəni yoldaşım məndən boşanmayıbsa bu vaxta kimi, bəlkə yenidən ailə olmağa ümid var. Oğlumu görmək istəyirəm. Onu görsəm elə şeylər danışacağam ki, yaxşı şeylər danışacağam. Teymur İsmailov da etiraf edib. O buna məcbur olub, ya səmmi qəlbdən edib. Bunu özü bilir. Lakin hər kəs qanun qarşısında cəzasını almalıdır. Bu cəza isə cinayətkarın törətdiyi əməldən sonraki hərəkətlərindən də asılıdır. Teymur İsmailov hadisəni elə baş verdiyi yerdə Sumqayıt şəhərinin 17-ci mikrorayon ərazisində istintaq əməliyyat qrupuna həm danışıb, həm də göstərib. Və sözsüz ki, qanunun hökmü ilə cəzasını da alıb. Hazırda saat 17:19 göstərir, istintaq hərəkət davam etdirilir. Teymur İsmailov, ifadənizdə qeyd elədiyiniz hadisə yerindən ötürü hansı formada oldu, harada dayanmışdınız? Yaxından çəkir, səsi yaxşı düşünürsün. Orada qaldımdan... Maskana sağlayacaq. Dəş danışırmış. Mən burada maşında oturmuşdum, bagajda. Orada da qaldımdan qız dayanmışdı. Oradan Dərdəqaş maşından keçəndə başladı qıza söz atmağa. Yəni, artıq əsli şeylər dedi. Mən Dərdəqaş düz eləmişdi. Qadınlarda dayanmışdı. Dərdəqaş düz eləmişdən, yəni, hamının asıbatçısı var. Düz eləmişsə də söz atsan, sür get. Qayt ki, sənin iyi deyil, səhə isti soyuqu yoxdur. Bilmiyyə, yaxşı eləmirsən də, sür get də. Bir də cavabı sənin başına salım. Oturmadım, iki dəfə, üç dəfə eyni şeydir. Oturma maşına sənin başına salacam. Oturmadım yenə. Sonra bir də oturum, yəni söz deyim, ayrılıram. Oturdum maşına, sürdü götdü. Daha saxlamadı. İki dəfə dedim, saxlamadı. Dedim, qardaş, saxlamadı. Sadım, maşına oturalım, ondan başqa kimsə var idi maşın? Maşın heç kim yoxdur. Tək idi. Onun sürüb hara getdi, hansı istiqamətdə? Sürdü, böyle düz sürdü, mən de onu saxla yenə, saxlamadı. Sadəcə elə bir dənə yer aparacağım sənə, orada heç kim yoxdur, orada söhbət edəyərik. Sonra mən qırmızılar keçə-keçə, nə bilim, interesin manevrələr eləyə, sürdü apardı 17-ci köyündə məhlənin içinə. Geçsə həmin hadisə yerini sürə bilərsiniz? Mən saat 17:29 göstərir, sizinlə hərəkət davam etdirilir. Temiz o, ifadənizdə göstərdiyiniz. Suatları üzərinə deyilən, hansı yer var mı? Anne formada oldu. Haradan geldi, hansı istiqamət geldi, harada saxladı? İstiqamətdən geldi, maşını ilə belə verdi, istiqamətdən saxladı. Qapını açdı, mənə düşürdü. Qapını açdı, saldı içəri, içərdən qapını bağladı. İçər daxılı, zor göstərin bizə. Gözəl. Allah, hə, deyin, İçəri daxil olandan sonra yolda olarkən burada getdiyimiz var. Ya əl qol hərəkətləri ya nəsə. Davadan sənə çox düşün. Üzərində hər hansı küt əşya, nəsə maşından düşəndə bir bıçaq, soyuq sıla. Bəli, ya onun ya sizin üzərinizdə. Məndə də yox, yolda heç nə çıxmadı. Bəli. Arxamı belə o yüzden sıyıldım, böyle arpam böyle tarafı oldu. Burada da alıştınız siz? Cümle gece bile direldiyce bura. Aha. Biz üstten kardeşten başladı ve böyle şeyler vermeye, böyle sonra başladı böyle her şey. Etrafta kenar şahslar var idi. Burada hiç kim yok idi. Özümüzden başka. Yok idi. Hiç kim yok idi. Aha. Böyle her şeyler ilerledi. Mağdolaş, geç kalcı ile Allah şeytan ve nefil etsin. Yol böyle ilerledi. Sonra ben de üzüştüm kardeş. Ben de onu böyle verdim. Sonra o mənə yumruq atdı, başladı tapatıb dalaşmağa. Tamam. İşlər bəni kim endirdi? O endirdi. O endirdi. Dağlı eləyəcəm, ətrafdan harası bir kütəşə götürmək, zərbə endirmək üçün? Heçsin götürmədi, elə dalaşdıq yumruq, o mənə vırdı, mən onu vırdım. Yıxıldı yerə,
Harada? Burada yıkıldığı yerde hücum etmişti, o yüzden. Böyle şey yaptım, uzandım sen. Dedim ya, böyle bir şey bakıp burada bağlıya, çıkacak yere de. Yani sesle bir böyle bir şey olmuyor. Yani, kimse de demeyelim sen, yıkılmışsan ya, dövülmüşsen. İşte çıkacak yere de, sen öldüreceğim. Yani buradan çıkıp giden bir yersin. Yani ne bazarsan ile. Mesela bunu dediğim ben durdum, ayağa bunu iteledim. Arkaya istedim giden, arkadan geldi, yine yumruk attı. Yine başladım bununla dalaşmaya. Dalaştık yine bir çeyen. Dalaşmaya diyende başladım diyende neyin ödüldü? Aser çıktı. Yumruk attırdı, ben de ona yumruk attırdı. Vəziyyətiniz de durdu. Ben yumruk attım, ben de bir çeyen böyle bir yüzüne böyle bir çeyen attım. Değdi yüzüne. Değdi de burnunuza adasıldı daha. Evet. Değdi, şunu bir tane attım, böyle yıkıldı. Geldi arkaya, böyle arkaya kadar değdi. Böyle böyle geldi, değdi arkaya. Burada. Ha. Siz onda bulmuşsunuz. Ben o taraftaydım, ben bizim tarafımın cümbu. Yıkıldı yere, durdu yere. Sonra durdum, böyle benim bir tane şılan geldi. Şılan götürdü, başladım ben şılan kaldırmaya. Böyle bir çeyen vurdu, sonra yüzümü tuttum öyle bir çeyen. Öyle bir çeyen sağ, böyle, böyle sol vurdum. Yine yıkıldı yere. Yıkıldı yere durdu, istedim kaçsa. Ben de çıkarttım, ben serpeyi de kaçsın, sıçsın, yıkılatasın, tutuştum başka yere. Çıktı kaçsın ile kaçsın, böyle darvazaya satan da öyle yüzü koyulu böyle. Onu orada indi təzəliyle ifadəmizi göstərsiniz. İfadəmizi göstərsiniz ki, sizə yaxınlaşanda diz nahiyyəmizlə, diz yüzlə. Qıçıma girdi, hə qıçıma girdi. Qıçıma girəndə bir dənə belə vurmuşam. Yəni bəş vurdunuz? Dəyib, ben de belə sifətlə dəyirdim. Hansı sifətlə, hansı nahiyyəsi nədir? Burun nahiyyəsi, ağız nahiyyəsi nədir? Yəni, yəni belə... Dava elədiyiniz zaman, yəni onun üzərində hər hansı qan? Var ya, ağız burnunda, dəyəndən sonra ağız burnunda. Yəni qan rəçilər var. Buradan sonra dağda en son dişi kaçtı. Şılanqdan bir çilən vurdu, sonra ben bunu vurdum, yumruğuna attı. Ucu açmadı. Yumruğuna vurdum, şılanqı attı, yüzü böyle pasara tarafı kaçtı. Niye kaçtı? Hansı da kaçtı? Tab getirmedi diyeyim yani, neyse. Vəziyyət şey eləmirdi, xaniyyət benim özümde de vəziyyət şeydi, çünkü öyle yaydım da. Dava dalaşımız ümumi, ne kadar müddətə baş verir? 5 dakika. Meyli fikirlər, sizin dəyik müəllimə ki, 2-3 dəqiqə, 2 dəqiq, olar. Yani, az olmaz ki, bu istiqamətdə qaçdı. Göstərin. Göstərin. Sen de dikkatli olmadın. Evet. Burası ağzı yıkıldı. Ben de oradan geldim. Arkadan baktım, öyle bir yıkılan kimi savaş çizdi koluna. Arkası üstte yıkıldı, ağzı üstte. Ağzı üstte. Bu kal rekerler burada müşahede olur. Hatta yine baktığı geçirdi. Yani bu kal reker bu istikamette olmuştu. Yüzü böyle düştü. O kanında yoksa böyle yani yüzü yüz üstte düştü. Yüz üstte düştü. O da yani kakaş ile sıra ağzı çizdi koluna kaldırdı. Tanıyordun bu kenardan gelen şahsı. Gelende ile oturmuştu kapının ağzında. Öyle oradaydı gelende biz. Ben de yakın mehlim şu an sıra. Girdik oğluna kaldırdı. Ben dedim kardeşim ya ben dalaşmak niyetim yoktu da. Ya bu benim maşını oturup ya mecbur getirip bura. Demişim sakla sakla. Yani sürüp getirip bura. Salıp içeri kapını açıp kapını içeriden yani, simle bağlayıp inip. Salıp içeri ya ben demişim yiyince çıkar cide yine. Gelmeyeyim. Yani ikinci demişim şey ben seninle davileme niyetim yoktu. Çıkar cide. O ben yumruğu attım, ben de biraz müdafiye edildim özümü, ben de onu atmışam. Şimdi ya yumruk tutup ya yumruk değil girdim. Məqsədin neydi ona zərfə indirəcəm? Məqsədin özümü müdafiye edildim, o mənə vururdu. Demirəm, yani daxırı zərfə deyəm, yeniden şılan, başladı şılan taqla götürdü, yeniden başladı elə dalışmalar. Evet. Yani ben bir özümü tuttum ki, yani bir tane gözməz adıma değməsin. Sonra bir tane yüzünə den attım, çənəsinə değdi. Söndü şılan qatı istedi qatsa, orada da üzü gölü yıxıldı. Bir tane özümü əhlə şahsı oradan girdi qoluna, qaldırdı. Mən dedim ki, kardeşim, sıfır yüzünə ayıl. Yani söhbət çox şişməsin də, yəni insanlıq da yəni məcbur elədi, məni özü gətirdi, dalaşdıq. Mən də təncə nəfəs alamırdım. Öyle buradan çıxdım, da gördüm uşaqlar da yığıldı elədi, məhlə yığıldı ki. Da gördüm ki şey oldu, yəni çox sıxıldı. Da buradan gəzə-gəzə buradan belə çıxdım, yola tərəf getdim. Ecim İsmailoğlu. Ya həvəzini tanıyırdım. Heç vaxt tanımamışam. İki dəfə nə vaxt görmüşsən? Elə dünən görmüşəm. O bir dalaşmış, cəbir dalaşmış. Ömür boyu da tanımamışım. Tahir Məhəmməd, sualınız var. Saat 17.37'ni göstərir. İstintaq hərəkəti burada yekunlaşır. Protokol tərtib olmaq üçün Sumqayıt şəhər prokurorluğuna gedir.
Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb, iş üzrə çoxsaylı şahidlər dindirilib, müxtəlif ekspertizalar təyin olunub, eləcə də digər istintaq hərəkətləri həyata keçirilib. Cinayət işi yekunlaşdırılaraq məhkəməyə göndərilib. Və əvvəllər də dediyimiz kimi, cinayətin baş vermə səbəbini öyrəndikdən sonra təəccüb və heyrətimiz çox böyük oldu. Elə şeylər var ki, onlara görə cinayət törətmək ağıldan və məntiqdən istifadə etməmək deməkdir. Teymur İsmailov həm can aldı, həm də öz canını dəmir barmaqlıqlar arxasına atdı. Çox təəssüf. Gələn həftə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır.